Salam deyirəm futbol sevərlər, dəyərli Qaraqov sevərlər. Qaraqov komandası 3-cü pilləyə yuvarlandı. Neftçi komandası 2-1 hesabı ilə səfərdə Qəbələni məğlub etdi və hal-hazırda cədvəli ekrana gətirirəm. Gördüyünüz kimi Neftçi komandası 15 xal ilə Azərbaycan Premyerliqasının lideridir müvəqqəti də olsa. Bu liderliyi elə keçirib. Sabah isə Qaraqov və Sabah futbol klubları qarşı-qarşıya gələcəklər. Hər hansı komandanın xalq qazanması Neftçinin liderliyinə son qoya bilər. Bunun üçün isə Qarabağın mütləq qələbə qazanması lazımdır ki, premyer liqanın liderinə çevrilsin. Sabah komandası isə heç-heçə və yaxud qələbə ilə Neftçinin liderliyinə son qoya bilər. Bugünkü oyuna gəldikdə isə dəyərli dostlar, Qəbələ komandası birinci hissədə öndə idi. İkinci hissə başlar başlamaz Neftçi komandası ataca verirlər, 2 gol vurdu və beləliklə oyun 2-1 hesabı ilə yekunlaşdı. Neftçi Qəbələni Səfərdə məğlub etmiş oldu. Xatırladım ki, Qəbələ komandası ilk ardıcıl 3 qələbədən sonra 3 məğlubiyyətlə üz-üzə gəldi. Neftçi komandası isə 5-ci, 6-cı turda 5 qələbə, 1 məğlubiyyətlə hal-hazırda səbaha qədər belədir. Turnir cədvəlinin lideri olacaq. Hələlik bir qədər sonra daha maraqlı xəbərlərlə qarşınızda olacaq.